Ve nihayet növbe geldi çatdı Uber'in əkiz kardeşi Lyft'e. Herkese salam dostlar. Bugünlerim size Amerika'da en az Uber kadar gözlediğiniz, bir ildən çox istediğiniz Lyft videosu çekeceğim. Lyft nedir bilmeyenlere kısaca olarak deyabilirim ki, Lyft de Uber kimi Amerika'da paralel işleyen bir platformadır. Tek fark ondan ibarat ki, Uber'de Uber Eats'de var. Yani ki, yemek taşıma xidməti ve diğer velosipedle belə yemek taşıma xidməti var. Ama Lyft'de öyle bir şey yoktu ki, Lyft'in CEO'su da evveler müsahibə verir. Biz kariyeramız boyu ümumiyyətlə yemek taşıma xidməti vermeyeceğiz. Ona göre de sadece sərnişin taşıma xidməti kimi fəaliyyət göstərir hələ ki. Lyft'de Uber kimi bir illik sürücülük vəsiqəsindən başqa birbaşa bir şərti var ki, ən azı 25 yaşın olmalıdır. Yəni fərqi yoxdur. 3 illik Amerikan sürücülük vəsiqən var, 5 illik Amerikan sürücülük vəsiqən var. Ən azı 25 yaşın olmalıdır və təbii ki, bir illik sürücülük vəsiqəsi istəyirlər. Əvvəlki illərdə Uber kimi bildiyim qədərlə belə şərtlər yox idi. Sadəcə bilmirəm təhlükəsizlikdən ötərimi, daha təcrübəli sürücülər işləmək üçünmü deyə bilmirəm, amma bu şərtlərə uyğun olmalısınız. Əslində Lyft hesabım bir ay əvvəldən aktiv olunmuşdu. 25 yaşım tamam olduğu zaman yanvardı. Yəni heç bir problemsiz Lyft hesabımı aktiv edə bildim. Hər günə bildirim göndərirdi ki, bəs başla nə gözləyirsən? Sadəcə bildirimlərə baxıb gedirdim ki, hələ ki gözlə, uşaqlar Uber videosu gözləyir. Xəyalət eləyən mənim Uber'ə birdən çox gözləyirlər. Ona görə dedim elə Uber videosunu çəkim, ondan sonra da inşallah Lyft videosunu çəkərik. Və qismət oldu bu günlərim inşallah Lyft videosunu sizlərə çəkirəm. O da ki sözü çox uzatmadan gəlin Lyft'in də bizə Uber kimi göndərdiyi zərfi açaq və baxaq görək Lyft bizə nə göndərib. Bu normalda welcome kit adlanır. Yəni yeni başlayan birinin ilkin ehtiyacları. Deməli eyniylə Uber kimi bir dənə belə sticker göndərib və bu da Uber'de olduğu kimi Uber videosuna baxmalar üçün deyim. Yenə kart qoyacağım yuxarı buyurub baxa bilərsiniz. Əvvəlcədən xoş izləmələr. Eyniylə Uber sticker kimi birini front windshield, birini arxa windshield yapışdırmalıyıq. Gələn kağızın üzərinə belə bir yazı yazılıbdı. Your Lyft emblems have arrived. Yəni bu card decals, yəni stickerlərin gəlib çatdı. Sizə dediyim kimi burada gördüyünüz kimi göstəribdi. Front windshield və arxa windshield hansı hissələrə yapışdırmalıyıq? Yəni ön windshield-ə çöldən baxdığınız zaman sol tərəfə, arxadan baxdığınız zaman da sağ hissəyə görsənməlidir həmin bu stickerlər. Odur ki, bu stikerləri birlikdə maşına yapışdıraq və vaxt çox dərmədən işimizə başlayaq. Deməli stikerin birini gördüyünüz kimi oraya yapışdıracağam. Arxasına belə iki tərəfli skoç qoymuşam çünki buradan tez-tez düşür. Arxa vinçlə də ora qoyacağam düz aynanın altına. Orada düşmür deyə ora skoç yapışdırma ehtiyacı yoxdur. İndi ön üstün olan sadəcə gətirirəm. Düz Uber'in yanına belə dənə qoyacağam. Kənardan görsənsin. Gəlin çıxaq çöldən də baxaq. Sadəcə bura belə yerləşdirdim. Hətta biraz qabağa qoyağın ki, bu yaxşı görsənsin. Bura belə qoyacağam, hələ ki belə dursun. Aynaya yapışdırmıram. Keçən dəfə Uber videosunda dediyim kimi, çünki aynanı window tint eləmək istəyirəm qara plyonka. Yenidən sifariş yerində gec gəlir deyə deyirəm ki, hələ ki belə dursun. Əsas onsuz da görsənməyidir. Arxaya da düz Uber stikerinin yanına qoyacağam. Buralara bir yerə qoyaram. Gəlin onu da birlikdə qoyaq. Buradan belə qoyacağam. Onsuz da bunlara çox fikir verən olmur. Çox adam maşın nömrəsinə baxır. Necə görsənir. Bu qədər kifayətdir məncə. Instagramda izləməyi də unutmayın. Keçən indi maşınımıza işimizə başlayaq yavaş yavaş. Deməli bir də Instagramdakı səs vermənin nəticələrinə əsaslanaraq belə bir şey aldım. Bunu da açıq birlikdə göstərəcəm. Nə deyənlər ola bilər. Deməli belə bir yazılardan ibarət karton parçası. Özə material da biraz bərkdir, dəmir kimidir. Başa düşməyənlər üçün deyim. Yəni bu əsasən müştərilərə 5 ulduz verməyi unutmamağı işarə edir. Çünki çox müştəri gedir adresini çatır amma ulduz vermək yadından çıxır. Bu bir növ onlara mesaj olacaq. Həm də yadlarına qalacaq. Çünki göz yaddaşı həqiqətən çox böyük əhəmiyyət daşıyır. Yaxından belə göstərim, özünüz də oxuyun. Başa düşməyənlər üçün deyir ki, əgər mənim xidmətimi xoşuna gəldisə, zəhmət olmasa qiymətləndir. Aşağıda yazılıb tips are not required but greatly appreciated. Yəni bəxşiş vermək tələb olunmur, amma versən yüksək dəyərləndirirəm. Belə başa düşə bilərsiniz. Arxa hissəsində də belə xəbərdarlıqlar var. Yəni siqaret çəkmək və elektron qələmdən istifadə etmək olmaz, yemək olmaz, içmək olmaz və açıq şəkildə alkohol içkiləri daşımaq olmaz. Bunun da belə ipləri var. Deməli bunu boltaracaqla, boltaracağın arxa hissəsinə belə iplə asacağam və müştərilər oturduğu zaman birbaşa bunu görmüş olacaqlar və mesaj onlara yadlarına qalacaq ki, unutmaq lazım deyil. Bunu da beləcənə bura taxıram və başlayaq. Ümid edirəm ki, bunların effekti olacaq. Deməli əfimiz bu aşağıda gördüyünüz Lyft driver yazılan daxil oluram. Əfimiz açılır. Əfimizə daxil oldum. Set your own earnings goal. Yəni ki, həftəlik nə qədər qazanmaq məqsədim var. Yarın bura 1000 dollar əlavə eləyək. İnanmıram bu qədər qazanmaq imkanımız olar indiki işlərlə bağlı olaraq. Amma bəlkə də alqoritmaya kömək dəyər. Başqa da burada full schedule var. Məsələn, gördüyünüz kimi burada nə qədər busy olub olmamağı, yəni işin yaxşı olub olmamağını göstərir. Paya yaxındır demək olar. Digər günlər də məsələn Saturday gördüyünüz kimi yavaş-yavaş artır. Bazar günü, birinci gün, ikinci gün. Yəni bildiyiniz bütün günləri belə bir-bir göstərir. Başqa da deməli new rating. Hələ ki heç bir reytingim yoxdur gördüyünüz kimi. Zaman zaman işlədikcə bunlar hamısı artacaqdır və reyting qazanmış olacağam. Və bir də burada schedule pick up var. Yəni kimlər ki əvvəlcədən schedule eləyirsə, tutaq müştəri deyir, məni filan vaxtı filan adresdən götür. O zaman burada görsənir. Və siz istəsəniz bunu götürə bilərsiniz və həmin saatda orada olmalısınız. Hələ ki o qarşıma çıxmayıb. Varsa göstərərəm növbəti videolarda. Başqa da elə bir fərqli bir şey yoxdur. Bismillahir-Rəhmanir-Rəhim deyək, go online deyək və başlayaq. İnşallah Lyft də Uber kimi uğurlu, xeyirli və bərəkətli
olar. Ən əsas sizə maraqlı videolar çəkmiş olaram. Görək bu günümüz necə keçəcək. Bir daha go online deyirəm. İndi başqa şey göstərir. Windows'dan maska. Hoppa, başladıq. Xeyirli olsun bir daha. Odur ki gözləyək, iki sifarişimiz gəlsin. Bu arada axşama qədər işləməyə çalışacağam. Bu bir videosu ki, bu günlərimdə maddi olaraq gözləntim yoxdur. Dediyim kimi, çünki işlər zəif olduğu üçün yəni challenge eləyə bilmərəm ki, axşama qədər 100-200 falan qazanacağam. Yəni qarşıma elə məqsəd qoymuram. Sadəcə olaraq sizə video çəkmək üçün göstərəcəm. Görək nə qədər qazanırıq, sifarişdə necə gəlir, necə tamamlayırıq, Uber-dən fərqi falan nə qədərdir, tip verirlərmi. Sonra zamanla da hansının yaxşı olub olmağını birlikdə qərar verərik. Ki hansından çox qazanmışıq, nə qədər sifariş tamamlamışıq falan filan. Reytinqləri də müqayisə edərik. Dostlarım, hələ ki boşluqdur. Saat da 1-ə qalıb 4 dəqiqə. Belə yaxından göstərim. 12:56. Hələ ki iş yoxdur. Fürsətdən istifadə edib gedib tez bir dənə maşını durdurmaq istəyirəm. Çünki maşının kənarları biraz çirk olubdur. Ara yollarda qarlar tam əriməyib deyə biraz sıçrayır, palçıq falan olur. Müştəri gələn qapıya axarım baxdım ki azcana tirklənib. Gedə tez maşını durduraq. Ondan sonra da işləməyə davam edəcək. Və gəldim, çatdım maşın yumaq yerinə. Görə növbə varmı? Yox, bu günləri növbə yoxdur. Havalar yaxşı keçəndə çox adam olmur. Yağış yağır, amma sabahsız günü həmişə çox adam olur. Tez keçək birinciyə. Bu arada bilmənlər üçün deyim, burada aylıq abunə götürmüşəm. Limitsiz şəkildə yuxarıda gördüyünüz 44.95 deyim. Üstündə 2 dollar falan taksi də var. 47 dollar eləyir. Yaxınlaşırıq sadəcə bura. Kompüter bizi arxadan oxuyur. Arxa hissədə belə nömrəni oxuyan sistem var. Bu sistem kimi əvvəllər burdan kodu oxuyurdu. İndi artıq onu oxumur. Thanks for visiting deyir. Waiting for gate. İndi qapı azaq və keçəcəyik içəri. Getdik içəri maşın yumağa. Bu arada arxada belə görsənir. Yaxından göstərir. Müştəri əyləşən kimi hiç gördüyü yazılar olur. Burada əlavə olaraq salfetka, air freshener və də hand sanitizer qoymuşam. Lazım olsa əllərini təmizləsinlər. Arxada belə təmizdir. Gözləyək görək sifarişimizə vaxt gələcək. Mall tərəfdəyəm, gözləyirəm hələ ki buralarda. Gördüyünüz kimi çox bizidir. Həftə sonudur, weekend idi. Amerikada çox biz olur. Maşınlar da çoxdur. Amma maşınların çox olmağı heç yaxşı deyil, çünki insanların öz maşınları var deyə Uber lift sifariş eləməklərinə ehtiyac qalmır. Odur ki gözləyək görək nə olacaq. Dostlarım, barda benzin vurmayacağam bu gün. Dünən vurmuşam ki yaxşı da vurmuşam. Niyə deyə soruşa bilərsiniz, səbəbini birazdan göstərəcəm. İnanın siz əvvəl benzin vurmaq üçün müqayisə eləyərdim. Məsələn, bu yanacaq doldurma məntəqəsində 3.39-da, digərində 3.49-du, 3.59-du. Bu ilə burada vurum 10 sent qabağa düşüm deyə. Amma indi elə eləmirəm, çünki harda benzin vurmağından asılı olmayaraq, ucuz və yaxud da baha, qabağa düşmüş oluram. Çünki sabahsı gün ən azı 10 sent qalxır. Bir neçə gün bundan qabaq Uber videosunda göstərdiyim benzin yerinə gəlmişəm. İndi sizə qiymət göstərəcəm. Həmin videoda baxanlar bilir, benzin qiyməti 3.49 idi. Hətta vurğulamışdım ki, burada 3.49-u, digərlərində 3.59, 3.69 falan qiymətədir. Və burdan da elə dünənlərin benzin vurmuşdum. 3.79 dollar. Instagramda da paylaşmışdım. Gəlin indi baxaq görə indi neçədir qiymət. 3.99 dollar. 20 sent qalxıb. İnanırsınız axşam vurmuşam. Baxın, hətta belə də göstərim. 313 mil və benzin full doludur. Yəni iş o yerə gəlib ki, hər gün benzin 10 sent, 20 sent qalxmasa təəccüblənirik. Baxın, burada həmin yer. Uber videosunda düz orada saxlamışdım, benzin vurmuşdum 3.49-a. Axşam da vurdum, düz burdan şəkil paylaşdım. Videonun üzərinə əlavə qoyaram bilmənlər üçün. Amma göstərim, baxın, dollar 99 sent, plus 4.39. Premium 4.59. Bu arada Uber-in də stikerini götürdüm, təzə lifti saxladım. Arxadan da görsənir bu arada həmin o yazılarımız. Bu da Instagram. Instagramdan da izləməyi unutmayın. Orada tez storyləri paylaşıram günlük olaraq. Odur ki gözləyək görə iki sifarişimiz nə vaxt gələcək. Dostlarım, nəhayət ilk ordurumuz gəldi. Tez accept edirəm. Vaxt itirmədən qəbul edək. Saat da 3:06. Ok deyək. Və gedək müştərini götürməyə. Maskamıza taxaq. Uberli hələ ki maska taxmağı məcburi bilir. Yəni həm müştərilər, həm də sürücülər maska taxmaq məcburiyyətindədir. Əgər sərnişin maska taxmayıbsa, sizi onun götürməmək hüququnuz var və bu sizin acceptance rate-ə, yəni ki, sizə gələn orderları qəbul etmə faizinizə heç bir əks təsiri olmur. Normalda bilirsiniz, hansısa sifarişi qəbul etmədiyiniz zaman sizin faiz dərəcəniz düşür, yəni reytinginizə təsir eləyir. Uberdə göstərmişdim onu ətraflı. Çatdım demək olar, bir dəqiqə alıb müştərini götürməyə, ondan sonra davam edəcək. Müştəri yoxdur, amma gördüyünüz kimi lift artıq vaxt verib. 5 dəqiqə, 4 dəqiqə 30 saniyə qalıb demək olar. Görəm müştəri nə vaxt gəlir. Və müştərini götürdükdən sonra bu slide to pick up deyirəm. Sağ tərəfə sürüşdürürəm və müştərinə gedəcək adresə aparıram. Hələ ki gözləyirəm, müştəri gəlməyib, o mesaj atdı mənə. Deyir bu sifariş qızım üçündür, məktəbdən çıxıb. Müştərinin qızını düşürtdüm. Slide drop off deyirəm. Would you like drive them again?
yes deyək. Maskası falan yox idi. Ona görə şikayət eləmək istəmirəm. Və toplamda 6 dollar 29 sent qazandıq. Yuxarıda da göstər 6 dollar 29 sent. Və beləliklə davam edirik. Görə axşama qədər nə qədər qazanacağıq. Və növbəti sifarişimiz gəldi. Accept deyirəm və gedirəm müştərini götürməyə. Deməli bir dəqiqə məsafə aralıqdayam. Tarın görürsüz orada. Həmin o müştərinin yerini göstərir. Müştərini götürəm, ondan sonra davam edirik. Aparıram onu gedəcək adresə. Bu müştərini də düşürtdüm. Gəlin slide drop off deyək, yes deyək, 5 ulduz verək, çünki həqiqətən yaxşı müştəridir, danışdıq həm də. 11 dollar neçə cent qazandı və toplamda 18 dollar 27 centimiz var. Odur ki, davam edək, növbəti sifarişimizi gözləyək. Və bu müştəri bizə tip verdi, 3 dollar 37 cent. Odur ki, əla, toplamda burdan 15 dollar qazanmış olduq, hə? 11 dollar 98 cent oydu, 12 dollar deyək, 12-nin üstünə 3, 15 dollar neçə cent qazanmış olduq, obşi tripdən. 21 dollar 64 centimiz var artıq, hələ ki 2 sifariş tamamlamışıq, o da ki davam eləyək. Saat da 5-ə qalıb 13 dəqiqə. Növbəti sifarişimiz gəldi, tez accept deyirəm. Uber-dən yaxşıdır, çox vaxt verir, xoşuma gəldi bu. Uber 2 saniyə verir, bitir. Müştəri gördüyünüz kimi burada əli yuxarıda, logo çox xoşuma gəlir, Uber-də belə bir şey yox, maraqlıdır. Bu müştərinə düşürtdüm, gəlin slide drop off deyək. Apardığım yerdə başqa bir sifariş gəldi üst-üstə. Yəni yolda olduğum zaman lift əlavə bir dənə avtomatik olaraq sifarişi mənim növbəmə yazdı. Dedi ki, edit to queue. Mən də gedirəm indi növbəti müştərini götürməyə. Xoşuma gəldi. Belə özəllikləri yaxşıdır. Bir növ delivery kimdir. Delivery-də xatırlayırsınız, bir dənə sifariş aparmağa gedəndə başqa bir dənə sifariş gəlir deyirdi, edit to queue. Yəni ki, sıraya əlavə elə. Sonra gedib onu tamamlayırsan. Yəni liftin də belə özəlliyi var. Çox xoşuma gəldi. Avtomatik özü də əlavə elədi. Bu arada bundan qabaq 12 dollarlıq sifariş hardasa bir 10 dəqiqədən yuxarı vaxtımı almışdı. Varsa bir 15 dəqiqəlik falan yol idi. 12 dəqiqə, 15 dəqiqə. Artıq saat 6-ya işləyib 10 dəqiqə. Yavaş-yavaş bizi saatlar başlayır deyəsən. Belə davam eləsə axşam gecəyə qədər işləyə bilərəm. Həm də video çəkmiş olaram sizə. Bu müştərinə düşürtdük. Slide drop off. X deyək. Növbəti sifarişimiz var deyəsən. Avtomatik bunu əlavə elədim, amma mən görmədim. 12 dəqiqə məsafə var. Bu müştəriyə də bu arada 10 dəqiqə vaxtımız getdi toplam. Normalda bu kimi sifarişləri götürən deyil, həm. İstər Deliver olsun, istər Uber-də olsun. Çünki çox uzaq olur, gedirsən oradan tərəfədə 5 dəqiqə məsafə verir. Yəni toplam sərf elədiyin zamana dəymir. Yox, bu müştəri konkret çox uzaqdır, yəni 8 mil falandır. Oradan da yəqin çox da getməz. 5 dollar, 10 dollar qazanacaq, qazanmayacaq. Ona görə mən bunu cancel edəcəm. O iki sola çəkin buralara bir yerə. Çünki məndən 2 tane aralı pick up too far deyəcəm, yəni çox uzaqdır. Cancel right deyirəm və cancel edirik. Sərf eləmir, yəni getməyə dəyməz. 32 dollar da pulumuz var. Dostlarım, növbəti sifariş gəldi. Bu da 10 dəqiqə məsafədədir. Ona görə də bunu da qəbul eləmirəm. Çox uzaqdır deyə getmək istəmirəm. Sərf eləmir. Növbəti sifariş gəldi 1 dəqiqə məsafədə. Birinci səs gəldə elə səs çıxartdı ki, nansız qorxdum özümdə. Bildirim ki, yəni çox güclü səs çıxardır. Orasını göstərmək imkanım olsa göstərərəm. Müştərinə düşürtdüm. Hər zaman kimi slide drop off. Görək nə qədər qazandıq. 6 dollar da bundan qazandı. Toplamda 38 dollarımız var. Yaxın məsafə idi. Yaxın məsafələrin mənfi cəhəti odur ki, vaxt və məsafə az olduğu üçün az qazanırsan. Çünki onlar özləri də az ödəniş eləyir. Lifti dəqiq bilmirəm. Uber ən azı 50-60% özünə götürür. Qalanı söyləyir. 20 dollarsa siz 8 dollar, 10 dollar aralığında bir qazanc əldə edirsiniz. Lift aralığı yəqin ki, olar 50%. Gördünüz səsi, adam 80-dir. Özüm də qorxdum bir daha. Accept deyirəm, növbəti sifarişimiz, 7-ci sifarişdir artıq bu. Daha doğrusu 9-u 2 dənəsini cancel edik deyə, birini daha doğrusu cancel edib, birini götürmədik deyə 9 sayıram. Amma normalı 7-cidir. Dostlarım, saat 5.55, 6-ya qalıb 5 dəqiqə. Hava da gördüyünüz kimi artıq yavaş-yavaş qaralır. Maşın içi qaranlıq demək olar. Ona qədər nəyin vaxtıdır? Əlbəttə ki, işıqlarımızın. Odur ki, işıqlarımızı qoşaq və başlasın romantik alpava. Arxada da var işıqlar. İndi müştərini götürməyə gəlmişəm. Müştəri indi gələcək. Arayı və klik edirəm. Bir də işıqlarımız farka qoyum. Belə də göstərim. Ayağın altına düşür. Digər işığı hələ hava çox qaranlıq deyə qoşmuram. Digərini bura qoşacağım. Əvvəlki də göstərmişdim. Bir dənə də başqa işıq var. Onu da buradan qoyuram düz yuxarı. 2 dəqiqədə artıq gözləyirəm, hələ müştəri gəlməyib. Müştəri mesaj yazdı ki, bəs Ayamətdə food court, yəni ki yemək yeyilən yerdəyəm. Əslində buranı qoyub səhv qoyubdu. Çünki yemək yeyilən tərəf mall mobil tərəfidir. Bayaqlarım getdiyimiz isə. Gedək indi ora, görək oradan çıxacaq mı müştəri. Mesajı da belə göstərim. Ok yazaq. Gəldim, satdım. Gəldi də orada. Bu müştərinə düşürtdük. Bu da yaxın məsafə idi. 15 minutes later. Bu qızla düşürtdük. Slide drop off deyirəm. Məsafə çox uzaq deyildi. Yes deyək. 5 ulduz verək. Sağ olsun 2 dollar da tip verdi. Toplam da deməli 56 dollar 31 cent var. Hələ ki saat da 6:22, 7:22 dəqiqə işləyib. 8 dənə də trip tamamlamışıq. Lift Uber-ə baxanda bizi gedir hələ ki dalbadal sifarişlər gəlir. O da ki gözləyirəm növbəti sifariş gəlsin. Görək axşama qədər nə qədər qazana bilərik. 100 dollar tam olsaq əla olar. Tamamlamasaq da evi yoxdur. Saat belə 4-ün yarısından falan başlamış. İş sifarişi
yarısını, dördün yarısı geldi. Məktəbdən çıxan qız. Ondan sonra da elə biraz keçsi talabacalı sifarişlər gəldi. Görək bundan sonra necə davam edir. Gəlin də o bir işığımızı taxaq. Daha da işıqlı olsun. Digər işığı bundan əvvəlki müştəri bəyəndi dedi. Çox xoşuma gəldi. Bunu basıram, yanmır, zərəqəsi ölüb deyəsən. Bunu kənara qoyaq. Sifarişimiz gəldi. Əksəf deyə 3 dəqiqə məsafədə gedək götürək bu müştərini. Digər işıq da budur. Bayaq dediyim kimi belə yuxarı vurur. Bu hissəsini belə fırlatdığın zaman burdakılar da belə dəyişir gördüyünüz kimi. Çox qəşəng də. Çox cool görsən. Mənə həqiqətən çox xoşuma gəlir. Nasın qoyaq. Bu necədir? Bu da yaxşıdır. Biraz belə əyim qoy. Tam görsənsə nərd. Bap balaca boyu var. Dam dolusu tuyu var. Buna deyirlər. O da ki getdi bu müştərini götürməyə. Navigate deyək. Bir dəqiqə göstərir. Qulmaş daha yaxşı göstərir. Bu lift deyəsən hər yeri fırladır, aparır deyə. Ona görə də məsafəni 3 dəqiqə göstərir. Dəqiqə əladır. Odur ki getdik. Bu müştərini gəldim, çürtdüm. 20 dəqiqə yaxın demək olar yol gəldi. Yaxşı pul qazanmalıyıq. Bu drive etdim. Görək nə qədər qazandıq. Açılsın görək calculating yazılıb. $21.09. Əla. Dediyim kimi 20 dəqiqə falan vaxtımız getdi. Haradasa demək olar 10 mailə yaxın bir yol gəldik. $77.40 var artıq. Bomba kimi. Bura bayaq olduğum yerdə mol tərəflərdən, yəni mərkəzdən biraz aralıdır. Amma aralı olsa da buradan da sifariş gəlsə yaxşı olar. Gəlməsə də belə mərkəzə qədər gedəcəm. Və budur dostlar, elə dediyim kimi oldu. Sifariş gəldi. Accept deyirəm tez. Elə dönüm mərkəzə qayıdırdım ki, sifariş gəldi tez. Əla oldu bu. Buradan da bilmirəm hansı tərəfə gedim. Mərkəzə getsə əla olar. Eyni uzaqlığı əliboş qayıtmarıq. Gəldim satdım. Müştəri bu 7-Eleven yazılan yerdədir. 7-Eleven bildiyiniz kofe satırlar. Balaca bir marketdir. Gecələr də işləyir. Görən də müştərimiz haradadır, nə vaxt gələcək. Bu el orada park edəyim ki, rahatlıqla bizi tapsın. Görək nə vaxt gələcək. Arrive da deyirəm. Bu müştəridir. Bir dəqiqə deyə gözə gəlirəm. Deməli bu müştərini tükürtdüm. Əslində adres səhv qoymuş. Bir dəfə getdim dedi ki, mən burada yaşamıram. Sonradan başqa yerə dedim ki, bəlkə mənim adres dəyişdirib ora aparım. Deyir 68 Main Street. Deyirəm bura 68 Main Street. Nəysə gətirdim indi West Main Street. Dedi ki, burada da yaşamıram. Dedim bəs nəyini yap? Nəysə dedi gətirdiyin yerə apar. Nəysə slide drop off deyirəm. Would you like drive them again? No deyirəm. Çünki istəməzdim. Buna açığı ulduz verəsi deyildi. Həm də ki çox pis qoxurdu. Yəni bildiyini çox pis siqaret yerdi. Mən də siqaret çəkən deyiləm deyə. Yəni ki siqaret ümumiyyətlə dayana bilmirəm. Bu azmış ki, birinin də maşında bu qədər siqaret illənməsini götürə bilmirəm. Çünki bundan sonra müştərilər də minəcək və şikayət edəcəkdir. Ona görə də gələndə deodorant falan sıxım. Belə amma yaxşı insan idi. Yəni danışmağı falan yaxşı idi. Nəzakətli bir idi yəni. Ona görə bir ulduz verəsi deyildim. Amma ikinci dəfə artıq problem yaratdığına görə bunlarla ümumiyyətlə görüşmək istəmirəm. Adır safe issue də yazım. Çünki həqiqətən özümü safe hiss eləmədim. Problem yaratdı. Kamerada hamısı var. Növbəti videoda göstərəcəm. Send to lift deyirəm. $21.34 qazandıq. Yəni şəhəri birliyiniz fırlandım da yəni amma ki dedim mən burada yaşam birinci adresdə. İkinciyə getdim dedi burada da yaşamıram. Yəni ona görə də heç rəyimiz olmadı bu müştəri. Həm də dediyim kimi çox pis qoxurdu. Ona görə də arxada belə bir dənə deodorantım var. Bunu sıxacam. Müştərilər şikayət eləməsin. Bundan sonra müştəri girərsə pəncərələri də açaq. Arxanı da açın. Qoy yaxşı havalansın. Bu növbəti müştəri gəlinə qədər istəmirəm ki, həqiqətən siqaret falan iyi gəlsin. Özün danışı tərzi falan yaxşıdır yəni. Kind bir insan idi. Sadəcə olaraq problem yaratdığına görə 2 dəfə adresə apardım. Dedim mən burada yaşamıram, mən burada yaşamıram. Adresini səhv vurubdu. Günahı məndən axtarım. Mən də bacardığım qədər maksimum dərəcədə səbirli davranmağa çalışdım. Çünki istəmədim ki, problem olsun. 911-a zəng eləməyə məcbur qalım. Ki, biraz da dirəksəydi artıq eləmə məcburiyyətinə qalasaydım. Çünki sonda dedi, gətirdiyim yerə apar məni. Dedim mən nəysə yaxşı. Düzdür, həmin yerə gətirmədim. Elə biraz getmişdi yolun qalanında mağazan gördü dedi ki, bəs burada saxla düşəcəm. Hə bundan əlavə də bir yadımdan çıxdı demək. Yolun ortasında hələ gəlirdik. Maşın saxlayır deyə burada saxla mən tikib ehtiyacımı qarşılamalıyam. Deyirəm gözü çatır da demək az qalıb. Bir dəqiqə məsələ var idi. Nəysə ilk challenge-ımız yaşadıq açığı. Təcrübə oldu amma ki belə şeylər mən xoşlamıram. Nə başınızı ağrıdım belə problemlərlə qarşılaşdım. Ona görə də heç rəyimiz olmadı. Amma normaldır yəni bu işin dolası var necə deyirlər. Ona görə çalışıram ki bazardığım qədər maksimum səbirli davran. Bu arada nə qədər qazandığımı göstərdim və toplamda $98.74 qazanmışıq. Demək olar $100-ların başını bağlamış kimi bir şey. Saat da 8-ə qalıb 15 dəqiqə. Bundan sonra 1 saat, 2 saat, 3 saat sifariş gəlməyə baxdı dediyim kimi işləyəcəm və $100 keçmiş olacağıq. Saat 4-dən hesaba, saat 34-ün yarısından. Tip gəldi, amma bilmədim kimdən gəldi. Bu müştəridən $2 tip gəldi. Saat hələ ki 9-a işləyib 17 dəqiqə hələ bir sifariş gəlməyib bayaqdan. Bizi görmək çətin, biz şəhərdə ruhuq. Bizi batırmaq olmaz, oturmuşuq elə bir gəmsinə nuhun. Bizə gecələr gündüz, bizə gecələr gündüz, bizə gecələr gündüz.
Beləliklə daha bir günün sonu gəldi dostlar. Çünki bir saatdan artıq demək olar ki sifariş gəlmir. Hətta bir saatı keçib demək olar. Mən də gördüm sifariş gəlmir. Dedim gəlim evə. Videomu bitirim yavaş-yavaş. Gəlin indi əvvəlcə əpimizə keçək. Offline olaq və günümüzü rəsmi şəkildə bitirək. Deməli sadəcə yuxarı belə swipe edirik. Go offline deyirik. Normalda bu günlərim go offline deyəndən sonra burada başqa bir yazı yazıldı ki bu günlərim necə idi sənin üçün, yəni qiymətləndir. Onu mən screen eləmişdim. Videonun üzərinə əlavə edəcəm. Yəni işin sonunda Liv sizdən soruşur ki necə idi, razı qaldın və siz istəsəniz qiymətləndirə bilərsiniz. Bir dəfə nəsə göstərəm. Ola bilsin ki bayaqlarım mola girəndə offline eləmişdim 1-2 dəqiqəlik. Yenidən online olduqdan sonra sifariş gəlmədi deyə bu dəfə göstərmədi. Deməli toplam 100 dollar 74 sent qazanmışıq və burdan all activity deyək və bütün sifarişlərin tarixçəsinə baxaq. Gördüyünüz kimi deməli 6 dollar 29 sent sonra 11 dollar 98 sent və həmin müştəri 3 dollar 37 sentə tip veribdi. Digər 2 dollar tip verib toplam 6 dollar 79 sent eləyir. Digərlərdə gördüyünüz kimi 6 19 5.61 4 dollar 5 dollar 6 dollar 2 dollar burada tip var və son 2 sifariş 20 dollar 9 sent və 21 dollar 34 sent. 6 saat 44 dəqiqə online olmuşuq. 10 dənə də sifariş tamamlamışıq. 3 nəfər də tip veribdi. Dediyim kimi deməli 6 saat 45 dəqiqənin son 1 saat 15 dəqiqəsidir. Heç bir sifariş gəlmir. Hətta baxaqın görə son sifariş nə vaxt tamamlamışıq. Və gördüyünüz kimi 7.39 8-ə qalmış və saat da indi 9.16 10-a işləyib və ilk sifarişimiz də nə vaxt gəlib ona da baxaqın. 4-ə işləmiş 11 dəqiqə gəlib 4-ə 19 dəqiqə işləmişdə sifarişi tamamlamışıq. Yəni 4-ün yarısı hesablasaq məsəl üçün çünki sonuncu da 7.39-da bitmişdi. 9 dəqiqəni buradan oradan da hesablasaq 4-ün yarısından 8-in yarısına falan hesablasaq 4 saatda 100 dollar məncə normaldır. Sizcə necədir? Razı qaldınızmı? Bunu kommentdə yazın, fikirlərinizi bölüşün. Hər zaman kimi kommentləri bir-bir oxuyuram. Odur ki, qısaca özə keçmək gərəkərsə, mənim ümumi görüşlərim belədir ki, saat 4-ün yarısını hesablasaq və saat da 8-ə qalmışa qədər, 4-ün yarısı 8-in yarısı deyək, tam olsun. 4 saatda 100 dollar, saatında 25 dollar düşür. Əvvəlki videolarda qeyd etdiyim kimi bu kimi işlərin bir növ xərcləri də olur. Ən əsası istər benzin olsun, davamlı işləyərsənsə maşın yağını tez-tez dəyişdirməlisən və ya maşında digər problemlər yaranarsa, servisə aparmaq məcburiyyətinə qalarsansa, təbii ki, o da bir xərcdir və ən önəmlisi ilin sonunda vergi ödəməlisən. Bu günlük hələ ki xərcimiz bizim benzindir gözə görsənən. O da videonun əvvəlində göstərmişdim 3.15 maylıq benzinimiz var idi. Gəl indi baxaq görə indi nə qədərdir və fərqi hesablayaq görə benzinə nə qədər təxminən pulumuz gedibdir. Deməli gördüyünüz kimi 209 mayl və sağ tərəfə də baxırıq və benzin yarısının yarısı qədər gedibdir. 209 315, demək olar 100 maylıq benzinimiz gedib və full benzin doldurduğum zaman ən azından dünənki qiymətə uyğun 38 dollar ödəmişdim. 3.79 və bugünkü qiymət amma 3 dollar 99 sent idi. Lap 40 dollar hesablasaq və fərq də 100 mayldır. Və buradan da belə nəticə gəlmək olar ki, 100 mayl benzinimiz gedibsə və full doldurduğum zaman normalda 360 mayl falan elik. Ona görə gəlin 38 dolları bölə 360-a görək 1 dollara nə qədər benzin düşür? 0.10 qalon və bunu da vuraq 100 mayla. Bu günlərin toplam sərf etdiyimiz benzin mayılına. O da eləyir 10.55, yəni 10 dollar 50 sent, 11 dollar civarı benzinimiz gedib. Bu günlərin bu işə sərf etdiyimiz müddət ərzində və 100 dollar 74 sentdən də 10 dollar 55 sent çıxanda lap sentləri kənara qoyaq, 90 dollar bizə qalır. Amma dediyim kimi bunun vergisi də var və digər xərclər yaranırsa və bundan əlavə də maşın üzərinə mayl qoyuluq, yəni kilometr olaraq maşının gedişi artır. Amma videonu bura qədər izləyənlər üçün bir triki deyim, yadda saxlayın. Əgər gələcəkdə Amerikada bu kimi işlərlə məşğul olarsınızsa 100% bunları edin. İlin sonunda vergi ödədiyiniz zaman bu benzin xərciniz olsun. Maşının servis xidməti, yağın dəyişilməsi, digər servisə apardığımız zaman nə kimi xərciniz çıxıbsa və həmin o bu maşına qoyduğunuz mayl, yəni kilometrdə hamısını hesablayıb ilin sonunda sizin illik gəliriniz olaraq liftin sizə göndərdik. Məsələn, sən bu kalendar ilində tutaq 2022-də bu qədər qazanmışsan və bunun vergisini ödəməlisən ayrı-ayrı. Ayrı-ayrı bildiyiniz dövlət vergi xidməti kimi bir şeydir. İlin sonunda hər kəs self employed işləyirsə, vergilərini ödəmək məcburiyyətindədir. Amma dediyim kimi bu sadaladıqlarımı hamısını deduct edirsiniz. Yəni ki, inkomunuzdan, illik gəlirinizdən çıxırsınız, tutaq ki 10 min qazanmamısınız. Bunları çıxdı qaldı 5000 və siz 5000 dollara uyğun olaraq vergi ödəyirsiniz. Ona görə nə qədər mənfi cəhətləri olsa da bu kimi işləri, müsbət cəhətləri də çoxdur. Onu da sizə qısaca olaraq deyim. Başqa da deyəcək bir şey yoxdur. Bacardığım qədər sizə çalışdım. Hər zaman kimi hər şeyi göstərim, hər şeyi sizlə paylaşım. Siz də buyurun komment öz dəyərli fikirlərinizi yazın. Dediyim kimi kommentlərin hamısını bir-bir oxumağa çalışıram. O da ki bu videoluq məndən bu qədər. Öz yaxşı baxın. Hələlik.